bu dünyaya gelen günler. Saadet bakıp geçirgenler çekir dünyanın çilesin yüreğinde. Hezin hezin gizlice bir kadın almayı, dertlerini gizli saklayır, İçinde tufanlar çağlayır. El acı kalıp Allah'a ümit besleyir sabaha, gizlice bir kadın. Sabah gelirsin bize, Aysun atasıyla danışırsın. Başın harap olup senin? Necə yani gel danış? Gelim danışın vursun öldürsün beni. Ha? Onsuz da size göre her şeyimi itirmişim, bir tane canım kalıp. Da canımı da size göre itirmek istemiyorum ben. Hiç yerine gelmiyorum. Geleceksen Ferhat. Geleceksen atasıyla danışacaksın. Diyeceksen evim yoktu. Ona göre evlenebilmirdim Aysun'la. Ve sağ ol. Qalanına qarışma. Qalanı mənliydi. Sən nə danışırsan? Sən xəbərin var, mən bunları ona desəm, o mənə nələr deyər? Hə? Gəlmirəm mən heç yerə. Fərhad, qorxaq olma. Biraz hirslənər, amma hər şey yoluna düşəcək. Dedim ki, mən həll eləyəcəm. Narahat olma. Sabah gəlirsən. Siz məni səhv başa düşdünüz. Baxın, mən Aysun yanında olmaq istəyirəm. Belə bir vəziyyətdə onu tək qoya bilmərəm. Sadəcə istədim ki, vəziyyətimi sizə izah edeyim. Yəni, belə olacağını mən də fikirləşmirdim. Səhvlərimi düzəldəcəm. Sadəcə mənə biraz vaxt verin. Vaxt yoxdur. Gedib ərzə vermisiniz. Sabah gedin məsələni tezləşdirin. Sabah bu məsələ həll olmalıdır. Eşitdi mənə. Yaxşı. Sabah həll eləyək. Narahat ol. Olar. Qızı sənə verirəm. Qulaq as mənə. Əgər mənim qızım incitsən, səni yaşatmaram. Balaca bir səhvim bəsdir. Eşitdin mənə? Eşitdin? Mən də sizə söz verirəm ki, heç vaxt Aysunu incitməyəcəm. Bundan sonra o nə desə ancaq olacaq. Narahat olmayın. Lap yaxşı. Fərhad, Fərhad deyəm də. Həsir, eşidirəm, de. Niyə belə əsəbisən ki mənə? Sözüm var da danışmaq istəyirəm. Sabah ikimiz gedəcəyik, yoxsa? Nə dəxli var, ikimiz gedirik, onumuz gedirik. Əsas odur sən deyən oldu, evlənirik. Daha nə istəyirsən? Daha nə eləyim mən, hə? Fərhad, niyə belə eləyirsən, niyə belə danışırsan? Ayız, atanın danışığını görmədin mənə necə danışır? Uşaq kimi qoyub qabağına məni danlayır. Elə bil, hər şeyin günahkarı mənəm. Hər şeyin günahkarı mənəm, hə? Bütün günahlar məndədir. Məcbur eləmişəm mən sən nəyəsə. Nə olub, Fərhad, peşman olmuşsan? Yoxsa ağın hələ də ülkərdədir? Cavab verdi, ülkəri fikirləşirsən bəkənə. Yoxdur ülkər. Başa düşdün, ülkər yoxdur. Qurtardı, başa düşdün. İki dəqiqədən bir ülkəri mən başıma vuracaqsınsa, mən rədd olum çıxım gedim indidən.
Biz sabah evlenirik, sən hələ də ülkəri soxuşdurursan ortaya. Fərad, bağışla da, nə olar? Sən belə davrananda mən də neyinim və ağlıma ancaq elə şeylər gəlir. Nə olar, bağışla. Nəysə, sabah görüşərik. Sabahın xeyir. Sabahın xeyir. Nə yaxşı oyana bildin? Saatdan xəbərin var? Qoy bugün xəbərim olmasın. Kim deyə sar-sar zəng gəlir? Niyə danışmırsan? Bəlkə vacibdir. Yox. Borca görə zəng edindir. Cavab vermək istəmirəm. Qanımız qaralmasın, sarsar. Mən çıxam, sən rahat danış. Yox, narahat olma, Nərgiz. Yox, onsuz da mən mələyə dəyməliyəm. Sən rahat danış. Nə olub, səhər tezdən nəyə zəng eləmsən? Cavid kefimdən zəng eləməmişəm. Söz soruşuram. Afaq oradadır. Afaq? Afaqın burada nə işi var? Nə olub ki? Gecə hazırlaşırdı ki, ora gəlsin. Səhər durmuşam ki, evdə yoxdur. 100% ora gəlir. Sən hara baxırdın, Gülçin? Niyə nəzarət eləmirsən ona? Bilmirsən, burada vəziyyət nə yerdədir? Mən hardan bilim? Gizlin durub çıxıb evdən. Yaxşı, görüm, nə inirəm. Sən nə gəzirsən burada? Niyə gəlmirsən bura? Necə yəni nə gəzirəm, hə? Gəlməliyəm də. Xeyr ola, atavı da göndərmirsən üstümüzə, hə? Bizə deyir ki, çürüyün bu evdə, Cavid də qalsın bizdə rahat evimizdə. Niyə? Afaq, gəl gedə evdə danışarız. Getmirəm, mən səndə burada qalacam. Afaq, dedim gəl gedə yeri deyə görən olacaq, tez ol. Salam, xoş gəlmişsən. Sağ ol. Nəsə olub? Heç nə. Burada niyə dayanmışsın? Keç içəri. Sən get, biz də gəlirik indi atanla. Yaxşı, keç. Cavid, nə deyirdin qısa? Nərgiz, heç nə, atam qovmuşdaq evdən. Dedim, gəlib görüb yenə narazı olar. İstəmirəm, evdə söz söhbət yarasın, başa düşürsən. Ona görə dedim ki, qayıtsın, getsin. O sənin qızındır. Onun yeri sənin yanında. Səni də başa düşürəm. Qoy indi əmim gəlsin, mən danışaram. Nə bilirsən, bəlkə razı olacaq, hə? Bəlkə heç nə deməyəcək qalmağının. Nərgiz, başa düşmürsən, mən istəmirəm evdə qanqıraçılıq yerilsin. Afaqın xasiyyəti başqadır.
Kimse nesil söz deyir, o sözü götürmeyecek. Atam birden nesil bir söz deyir, cevabını qaytarır. Mən arada kalmak istemiyorum. Yaxşısı bu, indi geçsin, sonra bakarıq. Onu da başa düş. Belki kaldı ev narahatdır. Hə? Belki darıxır, sıxılır. Sənin yanında olmaq istəyir də Cavid. Sən ürəyini sıxma. Mənə bax. Əmim gəlsin, mən danışacağım. Hər şey yaxşı olacaq. Keçək içəri. Gəl. Belə. Yəqin həyəcanlandı. Olar? Aa, nə qəşəng. Çox qəşəng paltardır. Bunu seçmisən? İnşallah xoşbəxt olarsan, Aysu. Əlbəttə xoşbəxt olacağım. Yəni, mən Fərhadla bir yerdəyim, sonsuz da xoşbəxt olacağım da. Nə oldu, bəs Fərhad məni aldadırdı, Fərhad məndən evlənməyəcəkdi. Gördünüz? Ona görə sənə deyirdim ki, mənim işlərimə burnuvu soxma. Yaxşı. Tək hər şey yaxşı olsun. Bəlkə də sən qarışmasaydın, biz çoxdan evlənərdik. Aysu, mən neynəmişəmsə, sənin yaxşılığın üçün eləmişəm. Sən xoşbəxt olasan deyə eləmişəm. Səndən kim istədi ki, mənim üçün yaxşılıq eləyəsən? Mənim işlərimə qarışma da, vəssalam. Necə istəyirsən elə olsun. Tək gedirsiniz siz. Bəlkə biz də gedək sizlə. İndi dedim, işimə qarışma. Tək gedirik, hə, özümüz gedirik. Başqa da heç kim lazım deyil. Yaxşı. Aysu, ne oldu? Ne oldu Aysu? Ha? Aysu. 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 Aysu, bak ona kapına. Aysu, aç kapına. Aysu, yakışırsan. Belki həkimə gedir. Ne oldu sana birdenbire? Ölürüm, korktum mənim. Aysu. Qədəsən, nə oldu buna? Sən düz eləyib gəldin. Atan da rahat olar. Gözün qabağında olarsın. Hə, atam məndən çox nigarandı axı. Elə ona görə gəldim ki, yanında olum. Məndən nigaran qalmaz. Nərgiz, sən düz deyirsən. İntası Muxtar necə olacaq? Mənim özümə qalsa, mən heç bir narazıçılığım yoxdur. Cavidin balasıdır. Qanı qanımlandı, canı canımlandı. İntası Muxtara görə narahatım. Cavid oğlum, deyirəm bəlkə indi götürüb gedəsən. Atan gəlsin, biraz sakitləşsin. Onunla danış, sonra qaytarıb gətirərsən də, ha? Heç özünüzü yormayın, mən heç yerə gedən deyiləm. Atam harada, mən də orada. Siz narahat olmayın. Əmim gəlsin, mən onunla danışarım. Razı salaram. Bu nə çamadandı? Yenə gətirmişsən sən bunu? Bu deyil. Adım Afaqdır. Afaq bundan sonra burada yaşayacaq. Əmimlə danışacağım, onu yola gətirəcəm. Sən kimsən, ay qız? Sənə düşüb?
atamla danışacaq. Yox bir. Sən bu evdə tək yaşamırsan, başa düşdün? Hər şeyə sən qərar verə bilmərsən. Mən istəmirəm bu tərbiyəsiz burada qalsın. Günay! Danışığa fikir ver. Sən istəyib istəməyinlə deyil. Atam nə dedi, o da olacaq. Qardaşımın balası deyil, özgəsi deyil. Düşməndir sənə bəyə. Təbii ki, ata burada qalıb, bala da burada yaşamalıdır da, başqa yerdə qalmalı deyil ki. Özü də ortada hələ heç nə yoxdur. Nə əl qatmışsan özü və? Oğluvun gəldiyi azmış kimi, hələ üstəliyin əvəvi də gətirmişsən sən bura. Bir yerdə yaşamaq istəyir, getsinlər kirayədə qalsınlar da. Mən istəmirəm, məcburam bunların üzün görməyə. Atam icazə versə də, mən icazə verməyəcəm onlar burada qalsın. Bunun vitfa sonuna bax. Aysu, eşidirsən məni? Aç, aç, aç. Nə oldu? Gəlmirsən? Afaq gətirmədin? Gəlmədi, qaldı orada. Necə yəni qaldı orada? Gərək götürüb gətirərdin. Gücün necə gətirim? Hara gətirim? Soruşmayacaqlar ki, qızı hara aparırsan? Gərək gətirərdin, bir bəhanə uydurardın. Boş-boş danışırsan da, nə bəhanə, nə deyim? Ağlıma heç nə gəlmədi. Yəbi yoxdur, biraz qalsın orada. Ürəyə yerinə gəlsin, sonra baxarıq vəziyyətə. Nə vəziyyəti? Sən nə danışırsan? Mənə sən lazım deyilsən, mənə qızım lazımdır. Get, mənə qızımı gətir. Gülçin, uşaq-uşaq danışma, mənim başımı xarab eləmə, mən də bilirəm də. Neyiniyim, necə gətirim? Birinci qızın özü gəlib ora. Sözümə qulaq asmadı. İndi gətirsəm, evdə söz-söhbət yaranacaq. Hamı şübhələnəcək, neyiniyim mən? Maraqlı deyil mənə. Bu sənin problemindir. Neysə, mən özüm atanla danışıb, başa salaram onu. Nə danışacaqsan atam? Nə deyəcəksən? Onsuz da kişinin vəziyyəti yaxşı deyil. Ölür. Mən də bu vəziyyətdə onu heç nə deyə bilmərəm. Nə? Ölür nə deməkdir? Nə olub ki? Atam xəstədir, öləcək. Həkimlər deyib ki, əsəbləşdirmək olmaz, səhətinə pis təsir girir, vəziyyəti yaxşı deyil. Ona görə də elə hamımız evdə ehtiyatda oluruq. Ancaq yola verməyə çalışırıq. Sən də deyirsən ki, gedib atamla danışım. Kişinin ürəyini partlatmaq istəyirsən, hə? Ona görə deyirəm ki, biraz səbr elə, biraz dözümün olsun. Ara sakitləşsin, qızı özüm gətirəcəm evə. Narahat olma. Otaqda. Bu boyda evdə mənə verilən otaq budur. Uşaq otağı.
Nə gündədir bu otaq? Mən burada qalıb eləyən deyiləm. Bu nə otaqdır, mənə deyilmişsiniz? Bax, balaca, sıxıcı. Uşaqlı adam elə bil. Mən o otaqda qalmayacağım, mənə normal otaq verin. Ay, qızım. Sən təksən də. Həm də əşyaların azdır, ona görə. Afaq, hələ ki boş olan otaq odur. Düzdür, biri də var, əşyaları yoxdur. Sən hələlik yerləş, sonra bir şey fikirləşərik. Boş olar da, o otaqda göy kim qalar ki? Mən otaqda qalmayacağım. Mənə normal otaq verin. Nə olub, ay qız? Nəyər qatmışsan özüvə? Bir gəl çat da, indi gəlmişsən, Nə otaq davası eləyirsən? Nə olub? Bura mənim atamın evidir. Ən yaxşı otaqda da mən qalmalıyam. Hə, dağdan gəlib bağdakın qovur, İstəyirsən mən çıxıb mənim otağıma yerləş. Hə, olar, pis olmaz. Belə də gəsən, niyə ən yaxşı otaqda qalmalısan, Sənin evə işin yoxdur. Sən niyə burada qalırsan? Sən buna bax, Bu nə danışıqdır, az mənlə danışırsan, utanmırsan heç. Mən niyə utanım, Sən utan, Ərinlə gəlmirsən, özü atmırsan bu evə. Ay, yaxşıdır, saç tutmuyorum. Gör, məni atamın evindən qovur, Buna bax sən. Afaq, sən mənlə gedək. Bura mənim də atamın evidir. Buna bax, sən atasının evi, atan qazanıb alıb. Tərbiyəsiz. Günay, yaxşıdır, sakit ol. Sakit ol, sənə qovanım, baş qoşma da, uşaqdır da səndə. Görmürsən onu danışığın? Aysu, sakit ol qızım. Al, al bu dərmanı iç. Mən nə deyəcəm? Mən Fərhada necə deyəcəm? İstəmirəm. Yox. İstəmirəm. Qulaq as mənə. Qulaq as, sakit ol biraz. Bu dərmanı içməsən, sakitləşməyəcəksən. İç. Götür bu suyu da. İç qızım. Aysun, indi sakitləşməyə çalış. Aysun, biraz özünə al. Mən bu necə deyəcəm Fərhada? Deməyəcəksən Fərhada. Fərhad heç nə bilməyəcək. Birdən başa düşsə? Başa düşməyəcək. Sən bildirməsən, başa düşməyəcək. Aysun, Fərhad bilsə ki, uşaqlıqda uzaqlaşacaq. Fürsət düşəcək əlinə. Bu ikimizin aramızda qalacaq qızım. Heç kim işlə bilməyəcək. İşittin məni? Mən istəmirdim mən olsun. Mən şahım yoxdur. Mən şahım orada yoxdur. Aysun. Yaxşı qızım, sakit ol. Sakit ol, mən bulam. Cavansan elə. İnşallah olacaq uşaqlarımızda. Hər şey düzələcək, hər şey yoluna düşəcək. Sən sakit ol biraz. Sakit ol, görək nə inirik. İndi yat dincəl. Yat, sən yatmaq lazımdır. Uzan. Uzan. Aysu! Ay Aysu! Nənəndi. Gedim aşağıma. Nənə, mənə deyəcəksən? Sən narahat olma, mən bir şey tapıb deyəcəm. Sən yat dincəl, sənə yatmaq lazım. Uzan qızım, uzan. Mən bir şey tapıb deyəcəm nənəmə. Görək başımıza nə gəlir. Eşitmirsən məni? Aysu yatıb. Yatıb? Bu saatdə adam yatar. Bəlkə nəsə olur. Bizə demir. Yox, heç nə olmayıb. Nə olmalıdı ki? Ay bala, sabah nigahıdır, hazırlaşmaq lazımdır. Bu isə yatır. Dayı sözünü mənə demir.
sənə deyir. Yaxşı, özüm qalxıb görüm nə olub ola. Xanım xala, qoy yatsın. Neçə gündə stres keçirdi, həyəcan keçirdi, yorğundu. Dedim biraz yat, dincəl, sonra durarsan işə davam eləyərsən. Yaxşı. O yuxudan oyanana qədər biz də gedək hazırlığımızı görək. Çay içək. Çox sağ ol, amma mən kofi içirəm. Ha, bilmirdim. Onda çayımızı içək, sonra kofi də hazırlayaram. Yaxşı? Belə olar. Çox sıxıcıdır, çox darıxıram. Sən ürəyin sıxılmır. Heç kim yox, hamı girib otağına. Deyirəm, bəlkə çıxaq hava alaq, hava da qəşəngdir. Gedək hardasa oturaq, kofi içək. Burada var maraqlı bir yer? Bilirsən, nənən yaşlı adamdır, dincəlməlidir. Bibinin də işləri çox olur. Amma mən buradayım, istəyirəm biraz danışaq. Nə danışaq? Nədən danışaq? Nə bilim, nədənsə özümüzdən. İstəyirəm səni yaxından tanıyım. Olar. Sənin bir qızın var, hə? Bayaq otağına girdim, qəşən qızdım. Amma o da çox sıxıcıdır. Ancaq dərslərdən danışdı, mən də sıxıldım, çıxdım. Mənim bir oğlum da var, əsgərdir, təzə gedib. Qızım düz deyirsən, dərslərinə çox bağlıdır, həm də sakitdir, danışan deyil. Eyb yox, bir-birinizi tanıyın, öyrəşin. Düşünürəm, yaxşı yola gedəcəksiniz. Nə deyim, yəqin ki, öyrəşərəm. Çoxdan qalırsan qızınla bu evdə? Yox, bir neçə aydır. Afaq, sənə bir sual vermək istəyirəm, amma məni düz başa düş. Səni tanımaq üçün soruşuram. Cavid deyib, sən həmişə atandan yaşamışsan. Anan haqqında o qədər də danışmır. Hə, düzdür. Atamla yaşamışam. Bəs sən niyə ananla ayrıldın? Niyə onunla yaşamaq istəmədin? Nədir? Peşman oldun məni bura gətirməyə və? Yox, niyə peşman olum? Elə-belə soruşuram. Mənə maraqlıdır, indi anan neynir, harada yaşayır? Anam... Əmi, salam, xoş gəlmişsən. Salam, qızım. Salam. Biz Zafaqla elə-belə söhbət eləyirdik. Cavid hardan? Mətbəxtə, istəyirsiniz çağırın. Yox, mən özüm çağıram. Cavid! Hatın. Gəl həyəti.
Cavit, bu kızın ne işi var burada? Niye getirmişsin? Bilmirsen ben... vəziyyəti. Ata, ben getirmemişim, özü durup gelip. Qaytarmağa çalıştım ama Nərgiz koymadı, dedi qalsın burada. Daha ben de bir söz demedim. Uşa düşünsen, ben indi girmeseydim Allah bilir Nərgiz'e ne deyirdi. Getirmişsen nəzarət elə. Ata, narahat olma. Özüyle danışmışam, tənbih eləmişam. Nərgiz eşe danışmasın. Sen bilirsen ne olur, onlar tek kalsa. Tek koyma olmaz bunları. Bunun anası oradadır. Şimdi orada tek değil. Ha, tekdir. Bəs yaxşı. Birden bu durdu geldi, bunu da alınacak. Onda ne olacak? Nərgiz bilsə ne niyetsin? Gelmeyecek, narahat ol. Özüm bugün gidip Gülçin'le danışmışam, her şeyi izah eləmişim. O da etiraz eləmədi, dedi bir müddət qalsın burada. Gülçin başa düşdü demədi. Bəs uşaq, ağzından bir söz çıxsa, Nərgiz bilsə, nə deyəcəksin, nə Nərgizə? Ata, dedim narahat ol, ha? Afaqla danışmışam, bir də danışacağım ki, biraz diqqətli olsun. Bilmirəm. Deyinirsən elə, Nərgiz bilməz. Bilsə bilirsən, nə olur? Xəcalətdən ölərəm. Utandırma beni. Yaxşı. Görün ne günə salmışsan sən beni. Ne vəziyyətə salmışsan. Ata, yaxşı da narahat olma. Gəlmişsən ay baba. Heç eşitməmişəm. Elə indi girdim. Nə olub? Nəsə olub? Bir təhərsən. Niyə danışmırsan? Nə danışım ona? Nə danışım? Sabah qızım ailə qurur. Mən buna bir ata kimi sevinə bilmirəm. Ay bala, day neyniyək? Əlimizdən nə gəlir axı? Sən də çox ürəyə salma. Hər şey düzələr. Allah heç kəs balasıyla sınamaz. Deyirəm, ay Vüqar, sabah qız zaksa gedir. Bəs neyniyək? Neyniyək? Toy nə vaxt olacaq? Ana, nə toy? Toy vaxtıdır. Mən hələ də qəbul edə bilmirəm. Bayaqdan oturub fikirləşirəm. Ama ürəyim partlayır. Bir də ki, mən nə adına toy edeyim, ha? Nə adına? Qızımla olan bütün ümidlərim puç oldu, getdi. Kaş ki belə olmayıydı. Kaş ki. Qismət ay bala, qismət. Qayğanaqdır. Hə, qayğanaqdır. Sabah ser. Sabahın xeyir. Sabahın xeyir. Ay bala, bu ne giyimdir? Başa düşmədim. Nə olub ki mənim giyimimə? Bərəkallah. Sən belə harasa gedirsən? Ha, birazdan çıxacağım.
Kızım gidin ve aburlu bir paltar giyin. Ayıptır böyle. Benim giyimim laf da aburludur. Çöldən haberimiz var. Bir çıxın baxın, hamı belə giyinir. Hələ mən yaxşıyam. Atan səni belə görsə əsəbləşəcək. Yox, əsəbləşməz. Mən atamın yanında da belə giyinirəm, siz narahat olmayın. Atasın qızın da, maşallah. Yəni nə deyəcək ki də? Bir də ki, siz öyrəşin buna. Çünki bundan sonra həmişə məni belə görəcəksiniz. Ay bala, heç olsa babavın yanında belə gəzmir də. Ayıb da axı. Mənim giyimim laf da abırlıdır. Dəyişən də deyiləm. Bir də ki, kimin xoşu gəlmir, baxmasın mənə. Deyirəm, bibim özü qəşəng, baxımlı olmasa da, əri qəşəngdir. Çox sağ ol. Bilir də nə istədiyini. Evin ən yaxşı otağı, ən yaraşıqlı kişisi. Bir şey soruşum səndən. Sən doğrudan bibimi sevib evlənmirsən? Yoxsa puluna görə? Afa, qızım. Utanmırsan az. Ona sualdı versən az. Qudurmuş. Ölümün çatıb ha sən deyəsən. Yaxşı da gör. Nə soruşdun ki? Marağı gəldi soruşdum da. Ərbi tərifləyirəm də. Bu da mənlə danışığına bax. Çox bilmiş. Özün səni çox bilmiş. Afaq. Hələ sənin bildiklərinin yarısını mən bilmirəm. Afaq. Hünərin var, qovdur. Ay bala. Bu evdən gedən olacaqsa, o da sən olacaqsan. Mən yox, bildin? Ay bala. Heç neyse, getdim mən. Bay bay. Görürsən? Gör oğlu necə tərbiyə verib. Geyiminə baxı, heləsən bunun. Abırsız, həyasız, tərbiyəsiz. Adımızı batıracaq, kim gətirdi onu evə, hə? Rədd eləyin, cəhənnəm olub getsin də bir dəfəlik. Qızım, bir sakit ol da. Onu nəyinə baş qoşursan axı sən? Uşaqdır, fikir vermə sən Allah. Uşaqdır? Onda uşaq sifəti var. Mənim ailəmə dil uzada bilməz. Öldürərəm o həyasızı. Başa düşdünüz? Səhər-səhər necə əsəblərimi körürür, bu qız mənim. Gör, kimə səndən baş qoşursan? Uşaqdır da, nə olun be? Sən sakit dur. Uşaqdır, cavabın verərdin, oturardı yerində. Elə ürəyindən imiş sənin. Ay qız, Kamranın nə günahı var? Yenə başladı, mən nəyiniyim elə? Kompliment elə də. Ay, var olayım. Yoxdur. Ay bala, bu uşaqlar harada qaldılar, gəlib çıxmadılar? Gəlirlərimdir. Aysa zəng eləmişdi, dedi yoldayım. Ay Allah sizi qorusun. Allah sizi pis gözlərdən saxlasın. Xoşbəxt olasan mənim balam. Mənim Aysu balam. Bəxtəvər olasan. Ölmədim. Bax bu günü gördüm. Çox sağ ol Ayna, çox sağ ol. Təbrik eləyirəm. Xoşbəxt olasın. Bəxtəvər olasın. Allah başı heyecan eləsin. Qoşa qar yasın. Amin. Aysu təbrik eləyirəm. Xoşbəxt olun. Çox sağ ol. Ay, sən burada nə işin var, hə? Ha, o qədər söz dedim, sənə. Zav, neynirsən? Ay, nə üstsüz adamsan, sən? Zav, neynirsən? Ha, canıma dərd eləyirəm. Sən etmədin, bazımdan uzaq dur, hə? Dur, rədd ol bu dəqiqə evdən. Zav, qurban ol. Ha, nəyə qulaq az? Sənə deməmişdim, bacın yanında bir də görsəm səni öldürəcəm, hə? Zav, qurban olun.